Mən barmaqlarımın quluncunu həmişə sındırıb şaqqıldadaram. Barmaqların quluncunu sındırmaq artruz gətirər ya yox? Barmaqlarını şaqqıldatma oğul. Qocalanda əl-qolun titriyər ha. Barmağın quluncunu sındırma, artruz gətirər kimi sözləri çoxlu bizim qulağımıza oxuyublar. Amma bu söz-söhbətlər nə qədər doğrudur? Doğrudan barmağın quluncunu sındırmaq artruz gətirər, yoxsa heç bunların bir-birinə bağlılıqları yoxdur? Anasının sözündən cana gəlmiş Donald Ankel adlı bir döştür, qulunc sındırmağın artruza bais olmamağını göstərmək üçün 50 il müddətinə sağ əlinin barmaqlarının quluncunu gündə 2 seri sındırırdı. Deməliyəm, təkcə sağ əli və sol əli ilə heç işi yox idi. 50 ildən sonra Donald Ankelin hər iki əli də sağlam idi və onlarda artruz heç görünmürdü. Yeni araşdırmalar da Donald Ankelin əldə etdiyi sonucu təyid edir. Amma şayət barmaqların quluncunu sındıranda çıxan səsin nə olduğu və ya hardan gəldiyi sualına cavab axtarırsınız. Barmağın quluncunu sındıranda oynaq mayəsində yaranmış hubablar sürətlə patlamağa başlayır və şaqqıldaq səsi səslənir.